Hər vaxtınız xeyir, dəyərli seyircilər. Mən birbaşa mətləbə keçirəm. Çünki adətən həmişə mən danışmamışdan öncə ya tarixdən, ya fəlsəfədən, ya müxtəlif elmlərdən misallar çəkirəm. Amma bu dəfə birbaşa mətləbə çəkirəm. Bir məsələni demək istəyirdim sizə. Boş, mənasız, səviyyəsiz, ucuz sensasiya doğuran məsələlərə inanmayın. Birisi ayıq olun biraz. Hər həftə bizə mənasız, səviyyəsiz, sensasiyon məlumatlar ötürürlər, göstərirlər. Bir dəfə nə bilim, itlərə, pişiklərə azadlıq verir meydanda. Bir dəfə nə bilim, nə. Bu dəfə də bir 10 gün bundan qabaq da, 10 gün yox, üzr istəyirəm, bir 5 gün bundan qabaq da əvvəl ortalığa iki məsələni atdılar. Bir həkimlərin rüşvət almasını, bir də Hüseyin Bala Mirələmovun ləyaqətsiz hərəkətini. Bilirsiniz, ikisi iki sensasiyon, mən deyərdim ucuz sensasiya doğuran hadisə. Demək olar ki, eyni vaxtda bütün Respublikanı cənginə aldı. Birinin üstündə 5000 qoyub danışanlar oldular. Məsələ bundadır ki, yaxşı bu iki hadisə ki, birdən-birə yuxarılar tərəfindən ötürülmüşdü. Nəyə görə dərhal həkimlərin rüşvəti yaddan çıxdı? Hüseyin Bala Mirələmovun hadisəsi daha da qabardıldı. Biz bunun da öz səbəbləri var. Yazıda qalsın, 15-20 min adam var ki, nazirli, icra başçılığı, prokurorlu, polisli, hamısı haqqında iş, təxminən 15-18-20 min adam haqqında. Dosiye durur rəflərdə, vaxtını gözləyir. Vaxtı gələndə bir-bir çıxardırlar, cəmada göstərirlər. Bu hamısı baş qatmaqdır. Əsas məsələdən, fikirdən yayındırmaqdır milləti. Yəni, millət başa düşməsin. Təsəvvür edin ki, bu sıra biz oturmuşuq, nəyi fikirləşirik? Bizim qarşıda çox böyük bir faciəmiz var. O faciədən yayındırmaqdan ötürü bizə görünələri göstərirlər. Və hətta məsələ ondadır ki, biz ki, bunları təhlil edirik öz aramızda. Yəni, Hüseyin Bala Mirələmovun hərəkətini. Həkimlər yaddan çıxdı artıq. Deməli, o qədər rüşvətə örgəşmişik ki, biz rüşvət verməyə, rüşvət almağa örgəşmişik ki, dərhal yaddan çıxdı rüşvət məsələsi. Həkimlərin rüşvəti qaldı arxa planda. Hüseyin Balanın hərəkəti çıxdı ortalığa. Qabardıldı. Gün-gündən də böyüyür. Məsələ bundadır ki, bizim düşüncə səviyyəmizi aşağı salırlar. Yəni, belə şeylər haqqında fikirləşin. Siz də fikirləşməyin Qarabağ barəsində, fikirləşməyin də korrupsiya barəsində. Ancaq fikirləşin ki, görün, belə məsələlər də var. Hamı da bunu uyur. Və hamı da bunu danışır. Mən Hüseyin Balanın tərəfində durmuram. Çox ləyaqətsiz bir hərəkət idi. Hərşəndə bir romanı var, ləyaqət. Çox ləyaqətsiz bir iş idi. Amma da bunu bu cür şişirtməyə deyməzdi. Bizi əsas fikirdən yayındırmağa çalışırlar ki, biz Qarabağ haqqında fikirləşməyək. Deyə bilərsiniz, Qarabağ həll olunub. Xeyr, Qarabağ həll olunmayıb. Biraz da dərinləşib. Biraz da aralı düşüb bizdən Qarabağ. Və bunu qoymurlar bir düşünməyə. Boş, ucuz, sensasiya doğuran məsələlərə inanmayın. Bir də bir məsələni demək istəyirəm sizə. Bir neçə gün bundan əvvəl bu parlamentdə bir deputat təklif edib ki, polislərin maaşı 100% artsın. Nə 10%, nə 15%, nə 50%, ancaq 100% artsın. Nəyə görə mən sual edirəm o deputatda, nəyə görə artsın? Bir deputat da deyir ki, prokurorlarla, icra başçılarının maaşı da artırılsın. Və nə, sual onda nəyə görə? Ona görə ki, bunlar oğurluq edəməsinlər. Çox gözəl bir məntiqi cavabdır ki, bunlar oğurluq edəməsinlər. Bunların hansı oğurluq edəmir ki? Respublikada 2 milyondan çox işsiz var. Siz səsəvverin, səviyyəsiz təklifə fikir verin ki, bunlara pul verək ki, bunlar oğurluq eləməsinlər. Yoxsa verməsə oğurluq eləyirlər. Deməli, bunlar şərt qoyublar ki, mənim maaşımı artır ki, mən oğurluq eləməyim. Təsəvvür isə səviyyəsizliyə. Deməli, yaxşı, 2 milyonda 300 mində işsiz var. Bunlar da desin ki, bizə də pul verin, yoxsa biz də oğurluq eləyərik, evlərə girərik. 5 manat, 10 manat rüşvət alanı dərhal tutursunuz. Milyardlar yiyən tutmursunuz siz. Biraz o maaşını artırmaq istəyirsiniz ki, maaşını artıraq ki, bunlar, necə deyərlər, oğurluq eləməsinlər. Bu hansı məntiqə sığır? Təsəvvür, nəyə görə burada başqa məsələ, kimlərin maaşını yox, ancaq polis, prokuror və icra başçılarının maaşından söhbət gedir. Yerdə qalan insan deyil deməli. Nə müəllim, nə həkim. Ona görə məsləhət görərdim ki, bu səviyyəsiz, savadsız bu deputatlara ki, Goldmeyer olub, belə bir şəxsiyyət mən deyərdim, olub, İsrailin 5-ci baş naziri, səhv etmirəmsə. Onun bir kitabı var, memuar yazıb belə. O memuarda deyir ki, əgər bir ölkədəki polisin maaşı həkimin maaşından çox oldu, artıq oldu, deməli o ölkə xəstə ölkədir. Deməli, bunları maraqlandırmır nəslin sağlamlığı. Əgər bir ölkədə polisin maaşı, müəllimin maaşını artıq oldu, deməli bu ölkə dəyənək gücünə idarə olunur. Bilirsiniz nəyə görə? Deməli, bura təhsil lazım deyil, elm lazım deyil. Deməli, polis gücünə idarə olunur. Eynən bizimki kimi. Və bir ölkədəki alimə hörmət yox, polisə hörmət olunur. Əslində, polisə heç kim hörmət eləmir. Polisin dəyənəyinə hörmət eləyirlər. O ölkə məhvə doğru gəlib çıxacaq. Təsəvvür edin, bizlər belədir.
Təhsil yox, səhiyyə yox. Hərçənd də bizim bəzi deputatlar deyir ki, bizim səhiyyəmiz çox inkişaf eləyib. Almaniyanın da səhiyyəsindən yüksəkdir, Fransanın da səhiyyəsindən yüksəkdir, amma başımız ağrıyanda, başları ağrıyanda dərhal gedirlər xaricə, xarici ölkələrə. Nəyə görə bunlar maaş artmalıdır? Nəyə görə? Belə bunlar ürəkli adamlardırlarsa, belə xalqı qoruyurlarsa, ayın 9-unda icazəsiz miting keçirilir. Xan kəndində. Demirsiniz Azərbaycan ərazisidir. Çox gözəl, Azərbaycan ərazisidir. Və Azərbaycan ərazisində icazəsiz miting keçirilir. Parad keçirilmir. Parad göstərəsidirlər, əzələ göstərəsidirlər bizə. Güc göstərəsidirlər və eyni zamanda həmin paradda şuarlar deyiləsidir. Şuarlar deməyəcək ki, Sovet İttifaqına eşq olsun. Belə söz deyilməyəcək. Deyək ki, bizim əbədi düşmənimiz olan türklərə qarşı, türklərə ölüm, bunu deyəsidirlər. Və mənim də polisim nəyə görə getmir orada icazəsiz mitingi dağıtmağa? Axı, icazəsiz mitingi dağıtmağa bunlar pərqardırlar. 10 nəfər, 15 nəfər gələn kimi həm polislər və polisaykalar. Gəlib dağıdırlar bunu. Nəyə görə indi bunlar getməsinlər ayın 9-unda mitingdir? Yox, biz ancaq bizim polislər də, bizim polisaykalar da bir şeyə. Evdə xoruz, çöldə toyuq. Başqalarına bunlar gücü çatmır. Bilirsiniz, bu Hüseyin Bala Mirələmovun hadisəsi yanvarda olub. Bunu indi niyə üzə çıxardırlar? Deməli, görünür hardasa, nə zamansa, ağzından bir xoşagəlməz söz qaçırdıb. Söz qaçırdıb deyə indi məqamda üzə çıxartmağa. Bilirsiniz, mən bir məsələn deyim sizə. Mən bayaq dedim ki, nahaq demədim mən 15, 18, 20 min adam. Təsəvvür edin ki, bu Azərbaycan böyük bir tikədir. Və həmən dediyim 15, 18, 20 min adam da bu tikənin üstündədirlər. Bu yapçılar yapıştırırlar özlərini, yapıştırırlar. Bilirsiniz bu nə, mən nəyə görə dedim ki, bunlar 15, 18 min, 20 min, nəyə görə dedim? Bunlar tez-tez deyirlər ki, yapın üzvlərin 800 mindilər. Ola bilər, amma mən deyərdim ki, daha doğrusu elədiyim müşahidələr onu göstərir ki, 780 mini şallah gücünə, qırmaz gücünə bunlar üzv ediblər, zorla üzv ediblər. Yəni, üzv olmasan, işdən çıxardıram səni, işdən qovaram səni, maaşını vermərəm. Bunlar da bu qorxunun nəticəsində gəliblər, yapı üzv olublar. Həm bu qız da elə, Mer Ələmin yanında olan qız da elə, Hüseyin Balanın yanında olan qız da elə, zorla bunu yapı üzv ediblər, nə istədiyimizi eləyəcəyik. Söhbət ondan gedir ki, Azərbaycan böyük bir tikədə bayaq dediyim kimi, bu 15-20 min arası olan yapıçılar da özdən yapışdırıblar bu tikiyə. Və bu tikənin ətini yeyirlər. Əhali də bunları əhatəyə alıb, əhali. Və baxır, deyir, axı, ondan mən də yemək istəyirəm. Axı, mən də istəyirəm, orada mənim də payım var. O zaman bunlar başlarını oradan qaldırıb, deyirlər ki, biz özümüzdən əvvəlki naşı siyasətçilərin səhvlərini düzəldirik. Düzəldək, ondan sonra sizə də çatar pay. Bu pay deyə-deyə özləri yiyib dağıdırlar bu əti. Artıq bu tikə balacalaşıb. Təsəvvür edirsiniz, balacalaşdıqca artıq bir-birlərini yeməyə başlayıblar. Bütün bunlar artıq. Nə hadisə baş verir göz qabağındadır. Gəh icra başçılarını, gəh nazir mavirini, gəh nazirləri, özləri-özlərini yiyirlər artıq bunlar. Və başa düşürlər ki, bu milləti məhvə aparırlar. Millət məhvə gedir. Millət acıdır. Və mən bir şey bilmək istəyirəm, bu maaşları artıran deyən deputatlar, yolda gedəndə maşınlar, maşını o qara şüşəsindən görürlərmi dilənçiləri? Dilənçilərin sayı hesabı yoxdur. Bunları fikirləşir, bunu görürlər yoxsa yox və Xəzərə keçirirlər yoxsa yox və evə pul gətirib sayanda və ya keçirəndə bunu utanırlar yoxsa yox. Deyirlər, bu pul təkcə mənimki deyil, bu əhalinin də pulu bunun içində var. Bunu deməyə yox, bunlar nə zaman utandıqlarını yaddan çıxardıblar. Onu da bilmirlər. Keçirəm ikinci məsələyə. İkinci məsələ Bidenin bu erməni genosidinin tanınması məsələsidir. Bilirsiniz, bu demək olar ki, Amerika erməni genosidini tanımaqla özünə qəbir qazdı. Mənə deyə bilərsiniz ki, yəni Biden sənin qədər bilmir ki, nə iş görür? Yox, o bu qədər bilmir. Sadəcə olaraq o verdiyi sözü yerinə yetirir. Verdiyi sözü, ermənilər qarşısında verdiyi sözü yerinə yetirir. O söz vermişdi ki, mən erməni genosidini tanıyacağım. Bu işin həm mənfi, həm müsbət cəhətləri var. Mənfi cəhəti budur ki, Amerika özü də bilmədən, necə deyirlər, özünə qəbir qazdı və elə bildi ki, sanki bununla da ermənini Rusun əlindən qopartdı. Qətiyyən yox. Mən bir məsələni də deyim, sizə yadınıza qalsın. Bir dəfə demişəm, dəfələrlə də təkrarlayıram ki, bu həkk olunsun sizə, yaddaşınıza. Erməni adında millət yoxdur bu dünyada. Erməni adında xalq yoxdur bu dünyada. Erməni sənətdir, peşədir, partiyadır. Bunu ilk dəfə mənim ağlıma gəlmişdi. Mən bu ömrümün 20-22, son 20-22, 25-22 erməni aləmi ilə maraqlanıram və gəldiyim nəticə bundan ibarət oldu ki, bu ermənilər, erməni adında xalq yoxdur, millət yoxdur. Və fikir verin, bunlar həmişə, hər devirdə, hətta bizim eramızdan da qabaq, müxtəlif imperiyaların tərkibinə girib onu içdən dağıdıblar. Bunlar qədim peşədir, qədim sənətdir, qədim partiyadır. Bunun kökü çox dərinlərə gedib çıxır.
Bir məsələyə fikir verin. Lap qədim dünyaya qayıdıram mən. Karfagenin daxilində oldular, onu dedilər, dağıtdılar. Tam başqa ad altında. Finikiyanın içində oldular, onu dağıtdılar. Frakiyanın içində oldular, bunu dağıtdılar. Qədim Romanın içində oldular, onun imperiyasının daxilində oldular, bunu parçaladılar. Bizansın daxilində oldular, bunu parçaladılar. Osmanlının içində oldular, Osmanlı imperatorluğunu dağıtdılar. Keçdilər Rusiya, Sovet İttifaqının imperiyasına, onu da çöktürdülər. Bütün Sovet İttifaqının çökülməsində əsas rol Qarabağ məsələsi idi. Hər devirdə də başqa-başqa ad altında. Bəzən olurlar bunlar haylar, bəzən Urartu, bəzən Erməni, bəzən Akkadlar, bəzən nə bilim nələr. Hər başqa ad altında, başqa tarixin gedişatında öz adlarını dəyişə-dəyişə gəlib çıxırlar bu dövrə qədər. Və bunların fikir versən, heç bir qohum dili də yoxdur. Bu dünyada bunların qohumları da yoxdur. Bunlar ancaq və ancaq dağıdıcıdırlar. Tikib quran deyirlər, dağıdıcıdırlar. Bütün adlarını saydığım imperiyalara baxsanız görərsiniz siz. Ta Karfagen, qədim Karfagendən, Finikiya, Frakiyadan tutun üzübəri. Axırıncı da Sovet imperiyasını çökdürdülər bunlar. İçdən yiyə-yiyə, dağıda-dağıda. Bunlar ancaq başqa şey bacarmırlar, dağıtmaq. İndi təsəvvür edin, bunların məqsədi nədir indi hal-hazırda? Həm də bir məsələm var, o da yadınıza qalsın. Hansı xalq ki, hansı millət ki, bunların üzünə gülür, gülümsüyür, o millətin evi yıxıldı. Bax, təsəvvür edin, Rusiyanın 15 respublikada imperiyası idi, 15 respublika. Ən sevimlisi bunun erməni idi. Erməni bunun evini yıxdı. Roma imperiyasında ən sevimli erməni idi. Ermənilər, o vaxt bunlara hay deyirdilər deyəsən. Ya Erməni deyirdilər, Erməni yox, Erməniyə deyirdilər. Dəqiq bilmirəm, ya unutmuşam görünür. Hər dəfə adlarını dəyişə-dəyişə. Osmanlının da tərkibində olunda ən sevimli Ermənilər idilər. Ən sevimliləri. Onu da çökdürdülər. Bu millət, bu toplu insan toplumu, bu peşə ancaq bir şey qarşısında bu məqsəd qoyub ki, dağıtsın, uçursun, tiksin, yox. Tarix yaratmasın. Tarix olan millətləri, ölkələri məhv eləsin. İndi növbə çatdı Amerikaya. İndi fikir verin. Bunlar Dağlıq Qarabağda yerləşiblər. Dağlıq Qarabağda. Bir həsrətdə bunu necə deyirlər? Ermənistanda. İndi bunlar öz ərazilərinə Dağlıq Qarabağda Artsaq deyirlər. Rus da bunları qoruyur. Bir müddətdən sonra bunlar miyatsum eləyəs edirlər Ermənistanla. Yəni birləşəcəklər. Ermənistan burada silinəcək, olacaq Artsaq. Qədim Artsaq. Ermənistan adı buradan silinib, olası da Artsaq. Artsaq adı altında da təsəvvür edin ki, başqa digər xalqları məhv edəcəklər. Biz həmişə bunların qabağından getmişik, bunları pişim-pişim demişik bunları həmişə. Həmişə bunların nazını oynamışıq biz. Rus da, biz də. Amma bilirsiniz, bunlarda bir adət var ki, kim ki bunların üzünə gülür, kim ki bunları sıxallayır, onu düşmən kəsirlər. Bunlar kəsmirlər. Necə deyərlər? Kinlərini unutmurlar. Nə kin var bilmirəm. Bunlarda ancaq hamıya qarşı kin olmalıdır. Kin olmasa bu millət yaşaya bilməz. Ona görə təsəvvür edin ki, kinin nəticəsində 106 il bundan əvvəl uydurduqları hadisəni bugün artıq necə deyirlər, Amerika tərəfindən tanıtdırdılar. 106 il bundan qabaq olub. Təsəvvür bundan başqa ayrı məsələ istəyəsidirlər. Bu bundan bitmir axı. Sabah məhkəmə, ondan sonra təzminat. Bunu vaxtında onsuz da almaq qeyri-mümkündür. Bunlar gedirdilər. 100 ildə ötsəydi bunlar deyəsəydilər bunu. Çünki bunların ancaq kimlənsə düşmən olmaq lazımdır. Kimlənsə bir-birimizi qırmaq lazımdır. Və Biden də necə deyirlər, bu odun üstünə su tökməkdən biraz da bunu qızışdırdı. Yadınıza gəlirəm, mən bu kanalda, digər kanallarda mən dəfələrlə demişdim ki, heç ola bilməz ki, biz ermənilərlə nə zamansa yaxın olaq. Belə mühüm yaxınlıq olmayacaq heç bir zaman. Bunu yaddan çıxartmayın. Türklə erməni ola bilsin ki, yaxın olsun. Çünki türk bunu necə deyirlər, özləri deyən kimi əziblər. Amma biz bunları əzməmişik. Biz həmişə bunların nazını oynamışıq. Hindi nazını oynuyoruq və sürük deyirik. Sürüyü biz nəyə görə deyirik? Tək ermənilər kini yaddan çıxarsınlar. Amma hansı kini? Biz yaddan çıxarmamalıyıq. Bizim torpağımız işğal altındadır. Və hər dəfə də deputatlar çıxıb deyirlər ki, torpağımız işğaldan azad olub. Mən bir məsələni də deyim sizə, bu da qalsın nəzərinizdə. Həmişə bizə deyirlər 5 dəqiqə 2, 5 dəqiqə 2. Bir məsələni deyin nəzərinizdə qalsın, yadınızda qalsın. Düzdür, məndən çox bunu siz bilirsiniz, amma sadəcə olaraq mən yaddan çıxartmağa qoymuram bunu. Bilirsiniz, o biz haran torpaqları almışıq. Deyirlər ki, torpaq almışıq biz də işğaldan azad eləmişik. Ağdamı, Füzulini, Zəngilanı, Cəbrayılı, nu almışıq torpaqlar. Haranı almışıq biz? Hara gedə bilərik biz?
Və deyirlər ki, güya ki, ora biz gedə bilmirik, minalanmış torpaq var, minalardan azad olsun, ondan sonra biz ora gedərik, 1-2 ildən sonra. 1-2 il, bilirsiniz, mücərrəd bir anlaşıq, 1-2 ildən sonra, 3-4 ildən sonra, 5-6 ildən sonra qutardı. Rusiyanın planını mən deyim sizə. Rusiya Dağlıq Qarabağı saxlayıb ermənilərdə. Daha da özünün keyliyəsidir. Ola bilsin ki, ermənilər də versin. Bu hələ, necə deyirlər, tarixin gedişatında ermənilərin özünə aparmalarından asılıdır. O bufer ki var idi Aran Qarabağ. Aran Qarabağı bunlar Rusiya saxlayasıdır. Aran Qarabağ. Xəritə adı altında. Mən sizə bir söz deyim, belə bir xəritə yoxdur. Belə bir xəritə yoxdur və heç bir, əgər olsa da bizə bunu verməyəcəklər. Ona görə hindən barışmaq lazımdır ki, belə bir xəritə yoxdur. 1-2 ilə biz minlardan təmizləyəsik bu ərazini. Belə bir xəritə yoxdur. Əgər deyirlər, Atatürk Minsk qrupu, başqa ölkələr ermənilərlə bacara bilmirlər ki, torpaq alsın, xəritəni alsınlar bunlardan. Yox, yaddan çıxır. Deməli, biz ora hələ ən yaxın vaxtda 2 ili nəzərdən qaçırlar. Biz ora gedə bilməyəcəyik. 2 il, 2 ildən sonra vaxt biraz uzanar. Ondan sonra nə olacaq Allah bilir. Ola bilsin ki, Rusiya söz verib. Ola bilsin, yox, həqiqətən belədir. Bu rayon, bu bölgələri ki, Azərbaycan aldı. İndi əgər sən özünü yaxşı aparırsan, bunu alıb verəcəyəm sənə. Yəni əvvəlki olasıdır. Bufer zona kimi olasıdır. Və burada Rus qoşunları burada olasıdır. Həmən Artsaxla bizim aramıza girəsidir. Bax, faciə bundadır. Və bunu da bizi unutturmağa çalışırlar. Və xəritə məsələsini ki, bayaq dedim, bu bilsiz yalandır. O qədər yalanlar deyirlər bizə ki, biz yalanlar içində başımızı itirmişik. Mən qayıdıram əvvəlki fikirlərimə, bayaq unutdum bunu deməyə, hansı ölkənin ki, bunun üzünə xoş baxır, gülür, həmin ölkəni bu içdən yer dağıdır. Bax, bu günlərim Amerika bunu tanıdı, genosid məsələsini. İndi sözsüz ki, Ermənistanla Amerika arasında bir müddət dostluq münasibətləri olasıdır və bəzi Ermənistanda olanlar da üstasılar Amerika gedəsirlər, mühacirətə gedəsirlər və Amerikanı da içdən yəsirlər. Çünki hansı super dövlətin daxilində olursa ermənilər, o ölkəni içdən yib dağıdırlar, məhv eləyirlər. İndi növbə çatdı Amerikaya. Amerika bunu biləsidir 20-25 ildən sonra, parçalanından sonra. Bilirsiniz, bu artıq çat verib Amerikanın, bəzi ştatları ayrılmaq istəyirlər və bunu da gücləndirəcək Ermənistan. Çünki bu millətin içində ancaq bu var, yiyim, dağıdım, parçalayım, söküm. Ancaq bu var, ayrı şey yoxdur. Türkiyə deyir ki, mən gizlətməm, arxivləri açıram, gəlin baxın. Belə şey yoxdur, hamı bilir ki, belə şey yoxdur. Bütün dövlətlər bilir ki, belə məsələ olmayıb, genosid olmayıb. Amma buna baxmayaraq, sanki Ermənistanı qopartmaq istədilər Rusiyadan. Türkiyədə, necə deyərlər, sözsüz ki, böyük bir narazılığa səbəb olub Amerikanın bu hərəkəti və Amerika ilk növbədə mən bilən Türkiyəni itirəcək. Türkiyə ikincidir NATO-da gücünə görə. Türkiyənin birinci atacağı addım yəqin incirlikdən bütün Amerika, necə deyirlər, hərbi bazılarının köçürülməsi olacaq. Ondan sonra NATO-dan çıxa bilər Türkiyə. NATO-dan çıxsa Türkiyə, mən bilən Amerika xeyri zəifliyəsidir. Çünki özü də bilmir nə eləyir. Yaş özünü göstərir. Biden'in yaşı var 80. Yaş özünü göstərir. Hərəkətlərini bilmir artıq. Buna görə də bu saat dünyada, dünya demək olar ki, Türk dünyasında narahatçılıq var. Amma mən başqa məsələni gözləyirdim. Bilirsiniz, Turan olmadı. Nə Özbəkistan, nə Qırğızistan, nə Türkmənistan, nə Qazaxıstan münasibət bildirmədilər. Amma bunun məqam idi bunu bildirmək. Biz bildirməliyik ki, biz Turanıq, biz Türk birliyi yaratmalıyıq və Türkiyə həmişə bizim arxamızda olduğu kimi, biz də Türkiyənin arxasında olmalıydıq. Bunu biz, biraz biz dedik, biraz bir qədər, çox demədik. Hələ də bu günlərin Türkiyə, baxmayaraq ki, bütün imtiyazlardan, necə deyirlər, əli çıxıb, amma yenə Ukraynanın böyründədir. Biz hələ mövqe bildirməmişik, hələ bildirmirik. Sonra bu son vaxtlar gündəmi zəhv edilmiş məsələlər. Daha doğrusu, o qədər zəbt eləmir, mənim üçün zəbt eləyir, mən axtarıb taparam. Nəyə görə bu son vaxtlar, deməli, ermənilər hücum eləyir, bizə atış açırlar, biz isə buna cavab vermirik. Nəyə görə?
Bax, son vaxtlar dedilər ki, bu Zəngilandan gəldilər, bizi atış açdılar, Qubadlıdan bizi maşınlarla gəldilər, təhqir edirlər, bizə atış açırlar, bizi necə deyir, təhqir edirlər. Rus da güya deyir ki, xahiş edirəm, onlara cavab atışı açmayın, cavab qaytarmayın. Xahiş edirəm, güya ki, Rus xahiş edir. Hərbidə xahiş yoxdur, əmr var. Hərbidə xahiş yoxdur, prikaz var o. Bizə əmr eləyiblər ki, siz cavab atışı açmayın. Mən onu da bilmək istəyirdim. Görürsün, bizim Müdafiə Nazirliyimiz kime tabıdır? Bu bir. İkincisi, bizim əskərlərimiz kime tabıdır? Müdafiə Nazirliyinə, yoxsa Rus ordusuna? Deməli, belə çıxdı ki, dedilər ki, içkilidirlər, içib gəlib güllə atıblar. Deməli, ermənin işi peşəsi içmək donsuzdur. Gündə içib gəlib mənim ərazimi gülləyə basacaq. Mən də susmalıyam. Nəyə görə? Təsəvvür edin ki, 5 aydır qutarıb müharibə, 5-6-cı aydır artıq. Ondan başqa biz 3 şəhid vermişik. İkisi rəsmi dedilər, biri dedilər, güya nəsə olub, suda boğulub, nə olub? Xeyr. Mən inanmıram artıq. Çünki dəfələrlə yalan danışıb bizim iqtidara yaxınlı mətbu orqanlarımız. Hamı şey yalan danışırlar. Təsəvvür eləyin. Arayı ki, 5 dəfə öldürdülər, 4 dəfə öldürdülər. Arayı ki, öldü. Getdi, öldürdülər, nə oldu? Sonra dedilər ki, Arayı ki, getdi Yerevana, qaçdı Yerevana, dövdülər güya bunu. Bunu da zorla bizi inandırmaya çalışırlar. Arayı ki, dövdülər, nə edirlər? Arayı ki, gedib Moskviya. Arayı ki, dindirirlər. Arayı ki, verirlər beynəlxalq axtarışa. Bunu yazan, utansın da yazılarından. Axı, nəyə görə xalqı alladırsınız? Nəyə görə, nəyə nail olmaq istəyirsiniz? Arayı ki, çağırırlar Moskviya dindirməyə. Bizimkilər getdilər Arayı ki, dindirməyə. Bu qədər yalan deyirsiniz, bir sözünüz düzgün deyil sizin. Yalanla necə gəlmişsiniz, yalanla siz gedəcəksiniz. Birisi, mən sizə deyim, bir bina tikəndə, əgər bunun özülündə yarım millimetr əyinti varsa, o artıq 5-ci, 6-cı mərtəbədə özünü göstərir. Biz də 28 ildir yalanlı bir bina tikirik, yalan üzərində. Fundament artıq çatlayıb yalanın əlindən. Biz hələ bu yalan, bu fundamentdə daha doğrusu tikdiyimiz binanı düzəltməkdən ötürü bunun daşlarını çıxardıq, yeni daşlar qoyuruq onun yerinə. Bina əyilib, bina gedib, dibinə gedib, söküb çıxardıb atmaq lazımdır binanı. Biz hələ deyirik ki, yox, biz islahatlar aparırıq. O əri daşları götürüb, yerdə başqa əri daşları qoyuruq. Yenə həmin-həmindir. İslahat belə olmur. İcra başını tutmaqla, naziri tutmaqla, işdən çıxartmaqla belə olmur. İslahat belə olmur. İslahat ayrı şeydir. 28 ildir islahatdır güya. Nə islahat? O islahat ki, siz eləyirsiniz, o səhvləri siz buraxmasınız, onu cətmək istəyirsiniz. Yap, hansını tutursunuzsa, hansını tərpədirsə, yapışı çıxır da. 2 milyon, 3 milyon adı puldur. 2 milyard, 3 milyarddan söhbət gedir artıq. Mənim yadıma gəlir ki, Hindi Şamxorun dedilər, Şəmkirin icra başçısını həbs ediblər. Bu bir Şəmkirin, Şamxorun icra başçısı var idi. Adı yadından çıxır. Bunu Sovet İttifaqı vaxtı, bunu tutmuşdular. Evindən çıxmışdı, 70 min manat pul çıxmışdı. Buna güllə verdilər, 70 min manata görə. İndi baxırsan, icra başçılarının nələri yoxdur. Ödə deyirlər ki, korrupsiya qarşı mübarizə aparırıq. Siz balaca-balaca bölgələrin, katiblərin icra başçını tutmaqla heç nə nail ola bilməyəcəksiniz. Bunlar balaca balıqlardırlar. Bunlar həşəratdırlar, böyük balıqlar var. Sumqayıtın icra başçısı. Niyə bunu tutmursunuz? Nələri yoxdur Sumqayıt icra başçının? Nələri var, nələri yoxdur? Hacıbalı Abutalıbov, trilyardları var bəlkə də. Hər şey var, hətta dəlilik kağızı da var onun. Hər şey var. Nəyə görə bu həbs olunmur? Hacıbalı Abutalıbov. Budur islahatınız sizin. Tapırsınız, harada balaca imişildi, nə bilim, o, nəyə dağıdı, imişli, neftçalar, belə-belə rayonların icra başçıdan yox. Bütün İcra başından tutsanız da bu düzəlməyəsidir. Düzəlməyəcək. Çünki bina artıq çökməyə məcburdur. Bina çökür artıq. İri-iri, böyük-böyük icra başçıları var. Bunlar hamısı qalıblar. Kənardadırlar. Bunların sayı hesabı yoxdur. Söhbət trilyardlardan gedir. Sizə deyirsiniz ki, biz korrupsiya qarşı mübarizə aparırıq. Korrupsiya qarşı mübarizə aparanların özlərinin trilyardları var. Korrupsiya qarşı mübarizə aparanların. Keçirim üçüncü məsələyə. Bilirsiniz, artıq bir aydan çoxdur ki, tərtər məsələləri sos çalır. Dənizdə batan gəmi kimi sos çalır. Mən hələ görməmişəm bir dövlət nümayəndəsi, o maaşları artırılmasını istəyən deputatlardan biri dursun münasibət bildirsin. Yoxdur. Nəyə görə?
Çünkü bilirsiniz, onların, o deputatların heç birinin evladı əzizi gidip müharibədə döyüşmüyüb. Onlar güllə yarasının olduğunu bilmirlər. Onlar bilmirlər ki, nə hadisə baş verir. Bu tərtər hadisələr artıq bütün, necə deyirlər, hamı danışır tərtər hadisələrindən. Bu tərtər hadisələri elə bilin ki, belə bir şey olmayıb. Tərtər hadisələr böyük məsələdir. Bu nəyə görə heç kim buna münasibət bildirmir dövlət rəsmilərindən? Mənim yadıma gəlir, mən Şəhər Partiya Komitəsində işləyəndə, bəyənmədiyimiz Sovet dövründə, mənim Sovet dövrünə qarşı nostalji işlərim yoxdur. Onun qayda qanunlarından deyirəm. Bir anonim məktub gələndə biz dərhal birinci katibə müraciət eləyirdik, sonra geri yoxlamağa gedirdik. Bu qədər hamı durub çıxış eləyir, bu qədər adam deyir tərdər hadisələrindən. Bilirsiniz, bu 1767 insan həyatıdır bu. Niyə buna bir laqeyd yanaşmışsınız siz? Çünki örgəşmişsiniz, ağzınız isti yerdədir. Dolunu yiyib boşa bir təpik. Hər şey hazır gəlir sizə. Milliyyətləriniz var sizin. Çox da arxayın olun, o milliyyətlər arxayın olmayın. Bunu sizə mən deyirəm. Bir vaxt gələcək, yiyə bildiyiniz qədər kusacaqsınız siz. Kusacaqsınız siz. Bilirsiniz, mən bir məsələni deyim sizə. Mən çox kitab adları çəkirəm. Tapmaq da çətindir bunları. İlk hərb sənəti haqqında kitab yazıb, Sun Tzu Çinli olub. Onun kitabından tutmuş İskender Makedonski'nin necə deyirlər taktikasına qədər, ondan tutmuş Jukova qədər, Yeliyu Çusan olub Çingiz Xanın sərkərdəsi, Çingiz Xan ordusunun. Bunların hamısının kitabları çıxıb, hamısının kitabını oxumuşam mən və həyatımda belə şey rast gəlməmişəm ki, mən görürüm ki, bir ölkə bir ölkə ilə müharibə eləyir, üçüncü ölkə bir ölkəyə yardım eləyir. Müharibədən sonra mən üçüncü ölkəni çağırırım ki, gəl bura. Mən azad edirəm, sən gəl otur burada. Belə şey olmuyor. Rusiya Ermənistanı silahlandırır. Rusiya vaxt gələcək, bizim üstümə salacaq Ermənistanı. Suriyadan, məndə olan məlumata görə Suriyadan muzdular gətirir. Nə zaman ki hazır oldu ki, erməni artıq döyüşə hazırdır, arxayın olandan sonra bizi yenə üzbəüz qoyasıdır. Və o zaman biz artıq bacara bilməyəcək. Çünki artıq bunun dalında Amerikada duracaq, Rusiyada. Biz şansı əldən qaçırtmışıq. Bizim arxamızda duran ölkələri özümüzdən İnci saldıq. Bugün biz Ukrayna haqqında mövqe bildirmirik. Mən bunu yana yana deyirəm sizə. İstəyərdim bir qazilərin məsələsinə toxunun. Nə qədər adam intihar eləyib? Gələn intihar eləyir. Nəyə görə? Doluna bilmirlər. Yaşaya bilmirlər. Təsəvvür edin ki, mən artıq belə bir məndə belə bir qənaət yaranır ki, kim ki vaxtına Erməniyə güllə atıb, onun axırı belə pis olmalıdır. 95-ci ildən bu yerə mən görürəm artıq. 95-ci ildə Birinci Qarabağ savaşında kimlər ki erməni güllə atmışdılar, hamısı pərən-pərən saldılar. Hamısı getdi. İkinci döyüşlər oldu. Yenə bunlara, necə deyirlər, hörmətsiz elədilər bunlara qarşı. 16-cı ildə Çocuq Mərcanlıda kimlər ki döyüşmüşdü, artıq bunları zülüm verirlər tərtər hadisələrinə görə. Bilirsiniz, kim ki erməniyə güllə atıb, bunları çox pisliklə bunların başına onu gətirirlər. Kim erməniyə güllə atıbsa? Artıq tarix boyu, mən artıq yazıram. Hamısını bir-bir yazıram, sənədlər vasitəsilə yazıram, qeyd edirəm ki, gələcək nəsillərə qalsın bu. Çünki son dərəcə bu qazidir, döyüşüb gəlib, bu müharibə iştirakçısıdır. Bir müharibə işləsinə baxdım mən, heç nə özümdən demirəm mən, sosial şəbəkədə. Deyib, bu qədər mənə medal vermişsən, mən medal istəmirəm, mənə bir 300 manat pul ver. Mən doluna bilmirəm. Vəziyyət ağırdır. Və bununla da mənə elə gəlir ki, siz elə-elə istəyirsiniz ki, bir də müharibə olsa, heç kim yer döyüşməsin. Çünki Erməniyə güllə atanın başına güllə vururlar. Deyəcəklərim bu qədər.